Davam edirik əziz tamaşaçılar və söz verdiyimiz kimi artıq dedik ki 15 sentyabrdan etibarən yeni tədris mövsümü başlayır, yeni iş mövsümü başlayır və bununla da bağlı yollarda artıq sıxlıqlar başlayıb. Düzü biz səhər gələrkən bunun şahidi olmuruq, amma bu saatlarda artıq yola hazırlaşanlar bunun şahidi olacaqlar. Çünki amma səhər tezdə saat 5-də, yəni nəinki tıxac heç avtomobil olmur yolda, bəli. Amma artıq bu saatlarda demək olar birinci dərs artıq başlayıb uşaqlar dərsdə də onunla bağlı elə valideynlər də yollarda. Yollardakı ən son vəziyyətlə bizi həmkarımız Çinarə tanış eləyəcək. Buyur Çinarə. Çinarə sabahın xeyir, eşidirik səni. Sabahınız xeyir. Bəli, mən də sizə diqqətlə qulaq astım və istəyərdim əlavə edim ki, xüsusilə təhsil ilinin, yeni tədris ilinin başlaması ilə əlaqədar bu sıxlıq yaşanır deyərdim ki, çünki sadəcə ictimai nəqliyyatdan deyil, şəxsi avtomobillərdən də istifadə edirlər valideynlər övladlarını məktəblərə apararkən. Bu da təbii ki, tıxaca səbəb olur, yəni sıxlığın yaranmasına səbəb olur. Biz isə hal-hazırda gəlmişik nəqliyyatın intellektual idarə etmə mərkəzinə monitorlardan sizə paytaxt yollarını göstərək və əgər hələ də evdən çıxmayanlar varsa, diqqətli gözü bizdə olsun ki, yollardan xəbərdar olub alternativ yollar axtarsınlar. Hal-hazırda mən istəyərdim ki, məni yox, elə monitoru göstərsin. İlk olaraq başlayırıq. Binəqədi rayon ərazisi, baxın, avtovağzalın yaxınlığıdır bu yol. Bilirsiniz ki, paytaxtın şimal qapısıdır. 20 yanvara daxil olan ərazidir. Paytaxta isə sadəcə təhsil üçün yox, iş üçün də gələnlər çoxdur. Bu səbəbdən də yoldakı sıxlığı, Bakıya giriş istiqamətində olan sıxlığı görmək burada çox asandır, amma üzü, belə deyək də, Bakıdan üzü şimal bölgəsinə gedən yolda boşluq var. Yuxarıdakı monitora istəyərdim nəzər yetirək, bu isə Qələbə dairəsi ərazisidir, Həsən bəy Zərdabi küçəsi. Burada elə bir növ, belə deyərdim də, 20 yanvardan gələn istiqamətdə biraz sıxlıq müşahidə edilir, amma digər iki istiqamətdə yol normal vəziyyətdədir. Yəni, nəqliyyatın hərəkəti, demək olar ki, intensiv şəkildə hərəkət edir nəqliyyat burada. Qarşısındakı monitora istəyərdim Keçidalaq. Bu monitor isə Babək Prospekti ərazisidir. Gördüyünüz kimi, şəhər istiqamətində burada üç zolaqlı yol var. Şəhər istiqamətində yolda tıxac müşahidə olunur, sıxlıq var, nəqliyyatın hərəkətində məhdudiyyət var demək olar ki, addım-addım gedir avtomobillər, amma digər iki istiqamətdə yol boşdur. Qarşıdakı monitora istəyərdim dərhal Keçidalaq. Bu monitorda da görürsünüz ki, sıxlıq var, 4 zolaqlı yoldur körpünün həm üstü, həm də altı, belə deyək də, doludur, dolu vəziyyətdədir, amma nəqliyyatın hərəkəti də intensivdir, normaldır, çox yaxşıdır deyərdim hətta gediş-gəliş istiqamətində. Aşağıdakı monitora istəyərdim nəzər yetirək. Aşağıdakı monitorda isə Rəşid Beybudov küçəsi ilə Neftçilər Prospektinin kəsişməsini biz görürük. Bu yoldan da istifadə edənlər rahat şəkildə yola çıxa bilərlər. Hələ ki, demək olar ki, yol boşdur. Bura bilirsiniz də, bulvar ərazisi həm də sayılır. Və digər monitora keçid alırıq. Bu monitorda da vəziyyət ürək açandı. Bura Heydər Əliyev prospektidir. Heydər Əliyev prospektində də hər iki yolda sıxlıq çox azdır deyərdim. Heç buna sıxlıq da demək olmaz. Çünki nəqliyyatın hərəkətinə heç bir məhdudiyyət, heç bir maniyyə yoxdur. Rahat şəkildə bu yoldan da istifadə edə bilərsiniz. Yuxarıdakı monitora istəyərdim bir nəzər salaq. Bura isə Rəşid Beybudov küçəsi ilə Füzuli küçəsinin kəsişməsidir. Burada da Mərkəzi Bankın yaxınlığıdır. Bura bilirsiniz ki, burada 28 may ərazisidir, hansı ki, ali təhsil ocaqları da çoxdur. Amma buna baxmayaraq, elə bu yolda da vəziyyət normaldır. İstifadə edə bilərsiniz, o yolda da gedə bilərsiniz. Digər monitora istəyərdim. Nəzər salaq, bura Mikail Hüseynov prospektidir. Yox, üzr istəyirəm, bu aşağıdakı monitoru göstəririk biz deyəsən. Bu aşağıdakı monitorda biz sizə göstəririk Nərmanov rayonu ərazisi, Təbriz küçəsi. Burada da bilirsiniz ki, Dillər Universitetinin yaxınlığıdır, yol boşdur, rahat şəkildə hərəkət edə bilərsiniz. Qarşıdakı monitora keçid edirik, Yusif Səfərov küçəsidir, bura Xətai rayon ərazisi görürsünüz ki, burada da yolun bir tərəfi demək olar ki, tıxanıb, tıxac çox belə ciddi şəkildə tıxac var, amma şəhərə gələn istiqamətdə yol demək olar ki,
normal vəziyyətdədir. Nəqliyyatın hərəkətində heç bir maniyə yoxdur. Yuxarıdakı monitora nəzər yetirək. Burada Nəqliyyat Nazirliyinin yaxınlığındakı yoldur. Nəqliyyat Nazirliyinin qarşısındakı yoldur ki, bu yol gedir Tbilisi prospektinə çıxır. Bu yolda da biz nəqliyyatın hərəkətini intensiv görürük. Yəni rahat şəkildə bu yoldan da istifadə edə bilər sürücülərimiz. Daha bir yola nəzər yetiririk. Bura Cavanşir körpüsünün üstüdür. Hansı ki Yusif Səfərov küçəsi ilə gəlib bu Cavanşir körpüsünə çıxırıq. Bu yolda da hələ ki tıxac müşahidə olunmur, amma nəqliyyatın hərəkəti də normal şəkildə belə deyək də gedir. Növbəti və sonuncu monitorun qarşısına keçirik. Bu monitorda isə siz Aznəft dairəsini görürsünüz. Bu monitorda vəziyyət demək olar ki, ürək açandı. Baxın, gəliş istiqamətində biraz sıxlıq var. Bu da sıxlıq deməzdim mən buna. Görürsünüz ki, nəqliyyatın hərəkəti burada tənzimlənir. Amma şəhərdən çıxış və şəhərə gediş istiqaməti boşdur. Rahat şəkildə bu yoldan da alternativ kimi istifadə edə bilərsiniz. Bizdən hələlik bu qədər. İrəliləyən dəqiqələrdə bəzi sıxlıq olan yollarda təbii ki tıxacın müşahidə olunması qaçılmazdır. Ona görə də diqqətli olun və bacardığınız qədər alternativ yollardan, hətta mən deyərdim ki şəxsi avtomobildən yox, ictimai nəqliyyatdan istifadəyə üstünlük verin. Buyurun, sözü siz ötürürsünüz, əziz aparıcılar.